Yolu zibilləyən şəxsin inzibati məsuliyyətə cəlb edilməsi ilə bağlı Baş Dövlət Yol Polis İdarəsindən açıqlamanı Muğan televiziyasının izləyicilərinin diqqətinə çatdırırıq. Müxtəlif media subyektlərində yayılmış görüntülərə əsasən paytaxtın Binəqədi rayon ərazisində İJ markalı 90GX182 qeydiyyat nişanlı avtomobildən yola zibil atılması faktı ilə bağlı araşdırma aparılmış, vətəndaş Həsənzadə aşkar edilərək törədilən qayda pozuntusuna müvafiq olaraq inzibati protokol tərtib edilmişdi, deyə məlumatda bildirilib.